Natiq Cəfərinin həbs olunmasına münasibətinizi bildirəydiniz, Talib Əzəyinin olmasına. Ümid Partiyası olaraq hesab edirik ki, son dövrlər Azərbaycanda vətəndaş cəmiyyəti fəallarının həbsinin müxtəlif adlar altında aparılması bilavasitə bu adamların günahsız olduğunu isbat edir. Və Natiq Cəvərlinin həbsi ilə bağlı da hesab edirik ki, baş verən həbsdə müəyyən şübhəli məqamlar var. Ona görə də biz Ümid Partiyası olaraq Respublika Prokurorluğunu bu həbslə bağlı daha geniş açıqlamalar verməyə, əldə olan dəlil və sübutlar ictimaiyyətə elan etməyə çağırılır. Bilirsiniz ki, Azərbaycanda uzun müddətdir ki, vətəndaş cəmiyyəti fəallarının üzərində ciddi baskı var hakimiyyət tərəfindən və bu baskı ilə bağlı da hakimiyyət tərəfindən həyata keçirilən zorakı tədbirlər bilavasitə bu insanların dolayı fəaliyyətləri ilə bağlı onların üzərinə fokuslaşdırılır ki, biz də Natiq Cəfərlinin həbsini də belə hesab edirik ki, onun mətbuat vasitəsilə elan olunduğu kimi fəaliyyəti ilə deyil, sırf onun vətəndaş cəmiyyəti fəalı olaraq kifayət qədər ölkənin nüfuzlu vətəndaş cəmiyyəti nümayəndəsi kimi indiyə qədərki fəaliyyətindən dolayı motivlərlə bağlıdır. Ona görə bir daha qeyd edirəm ki, biz Ümid Partiyası olaraq Respublika Prokurorluğundan bu həbsin motivləri ilə bağlı daha əsaslandırılmış və geniş məlumatın ictimaiyyətə təqdim olmasını tələb edirik. Bu tip həbslər davam edəcəyi təqdirdə Azərbaycan üçün heç də yaxşı gələcək vəd olunmur. Baxmayaraq ki, hökumət rəsmiləri, siyasi hakimiyyət Azərbaycanda şəffaflıqla bağlı, vətəndaşların öz iradələrinin fəal açıq ifadə etməsi ilə bağlı vaxtaşırı bəyanatlar verirlər, müxtəlif beynəlxalq toplantılarda bununla bağlı öz mövqelərini ifadə edirlər. Amma ölkədə həyata keçirilən siyasət bunun əksini sübut edir. Belə bir siyasətlə isə Azərbaycanı heç də işıqlı gələcək gözləmir. Sosial şəbəkələrdə kürtlər və həbslərlə bağlı söz söhbətlər dolaşır. Buna nə açıqlama gətirər Salih bəy? Bilirsiniz ki, indiyə qədər Azərbaycanda bu tip informasiyalar yayıldıqdan sonra həqiqətən də hakimiyyət tərəfindən belə həbslər həyata keçirilirdi zaman-zaman. İstər son dövr bundan öncəki həbslər olsun, NİDA ilə bağlı, digər gənclər təşkilatlarına bağlı olan həbslər, istərsə də əvvəlki dönəmlərdə. Və açığı mətbuatda belə informasiyaların dolaşması bir siyasi təşkilat olaraq Azərbaycanın demokratikləşməsini, vətəndaş və insan hüquqlarının müdafiəsini, özünün prioritet siyasəti elan edən təşkilat olaraq bizi də ciddi narahat edir və hakimiyyəti bu informasiyaların gerçəkləşməməsi üçün adımlar atmağa çağırırıq. Amma bu narahatçılıq bizdə də var. Xüsusilə də vətəndaş cəmiyyətində olan dostlarımızı, həmkarlarımızı, daha açıq və kəskin mövzulara toxunan jurnalist dostlarımızı bu mərhələdə biraz ehtiyatlı davranmağa çağırır. Çünki hakimiyyət həqiqətən də bundan öncə olduğu kimi, indi də bu kimi həbslərə hazırlaşa bilər və xeyli sayda vətəndaş cəmiyyəti fəalı bu həbslərin qurbanına çevrilə bilər.